Azərbaycan BMT'nin 2021-ci il üçün rəqəmsal və davamlı ticarətin asanlaşdırılması üzrə qlobal hesabatında 86%-lik göstərici ilə Cənubi və Şərqi Avropa, Qafqaz və Mərkəzi Asiya ölkələri arasında və ya regionunda lider olub, liderliyə yüksəlib və biraz yaxından tanış olanda bu mövzu ilə görürsən ki, 2015-ci ildən bəri stabil olaraq biz ancaq inkişaf etmişik və artan xətti müşahidə edə bilərik. Göstəricilərim mən də nəzərdən keçirdim. Haradasa hər il, 1-2 ildən bir 20%-li artımdan söhbət gedir. Yüksək göstəricilərdir. Maraqlıdır. Yəni, düzdür, bu istiqamətdə biz daima müzakirələr aparırıq. Azərbaycanın rəqəmsal ticarət sahəsində, ticarətin asanlaşdırılması prosesində göstərdiyi nəticələri, əldə etdiyi uğurları. Amma bu qədər uğuru mən də gözləmirdim. Nadir hallarda müzakirə edirik bu cür mövzuları. Ona görə də fürsət düşmüşkən, bir çox tamaşaçıların maraqlı olduğu sahələrdən biridir ki, nədir rəqəmsal və davamlı ticarətin asanlaşdırılması, hansı mexanizmdən ölçülür bu, bizə nə xeyri var? Mən istəyərdim həm də bu barədə danışaq. Birbaşa bağlantıda İqtisadi İslahatların Təhlili Mərkəzinin baş analitiki Günay Quliyeva bizi gözləyir. Günay xanım, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Artıq tamaşaçılarımıza xəbər verdik hansı mövzudan danışacaq. Qlobal bir hesabatdır və orada Azərbaycan yüksək bir göstərici ilə liderlik eləyir. Cənubi və Şərqi Avropada, Qafqaz və Mərkəzi Asiya regionunda. Bizi qürurlandırır, sevindirir. Eyni zamanda məsələ ilə yaxından tanış olub təfərrüatları bilmək istəyirik. Bu göstəriciyə necə nail olmuşuq və bu bizim üçün sözü gedən regionda nə deməkdir? Öncə təşəkkür edirəm efirə dəvət etdiyi üçün və qeyd edeyim ki, bəli, siz də qeyd etdiniz, 2021-ci il üçün rəqəmsal və davamlı ticarətin asanlaşdırılması ilə bağlı qlobal hesabat dərc olunub. Bu hesabat haqqında qısa bir məlumat verim ki, bu Birləşmiş Millətlər Təşkilatının regional komissiyaları, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı və digər təşkilatlarla birgə həyata keçirilir və 2015-ci ildən dərc olunur. Və bu, deməli, reportun, bu hesabatın əsas məqsi, deməli, Ümumdünya Ticarət Təşkilatının ticarətin prosedurlarının sadələşdirilməsi sazişi və Asiya Sakit Okean regionunda transsərhəd, deməli, kağızsız ticarət prosedurlarının sadələşdirilməsi sazişinin meyarları əsasında qurulur. 144 ölkə iştirak edir, 58 meyar var və bunu da qeyd edeyim ki, pandemiyadan sonra 2021-ci ildən bu hesabata həm də deməli, ticarətlə bağlı dövlət dəstəyi, böhran dövründə ticarətə dəstəklə bağlı bütün dövlət prosedurları burada nəzərə alınır. Ümumiyyətlə, hesabat əsasən 5 indikator əsasında qiymətləndirilir. Birinci, şəffaflıq, rəsmi qaydalar, institusional tənzimləmə və əməkdaşlıq, kağızsız ticarət və transsərhəd kağızsız ticarət. Özünüz də görürsünüz ki, burada daha çox ticarətlə bağlı dövlətin qoyduğu qaydalar əsas götürülür və siz də qeyd etdiniz ki, Azərbaycan bu sahədə hər tərəfdə 6% toplayaraq deməli, bu regionda liderlik, deməli, liderlik edir. Ümumiyyətlə, qeyd edeyim ki, bu hesabatda artıq 6 ildən çoxdur ki, stabil bir davamlı inkişaf xəttini biz tutmuşuq. Bu da təbii ki, ardıcıl aparılan islahatlarla əlaqəlidir. Və sorğunun alt indikatorları üzrə maraqlı faktorlardan dedik ki, şəffaflıq göstəricisi üzrə biz 100% toplamışıq, rəsmin qaydalar üzrə 91,6% və institusional tənzimləmə əməkdaşlıq sahəsində isə 88,89% toplayaraq çox yüksək nəticələr əldə etmişik. Və hesabatda əlavə olaraq bu nəticəyə necə gəlmişik, bununla bağlı da geniş məlumat verilib. Bu məlumatda göstərilir ki, məsələn, Azərbaycanda rəqəmsal ticarət qovşağının qurulması, kiçik orta sahibkarlığa edilən dəstək, vahid pəncərə sistemi, bir pəncərə ixraca dəstək sistemi və elə mərkəzimizin təqdim etdiyi innovativ layihələrdən olan Azexport portalı bu, deməli, yüksək nəticə əldə edilməyimizdə xüsusi rol oynamışdır və xüsus digər bir faktor olaraq da gömrük sahəsində aparılan, deməli, islahatların da təbii ki, yüksək nəticə əldə etməyimizə köməyi dəymişdir. Və qeyd edin ki, hesabatın sonunda təkcə hesabat ümumi deməli, nəticə və ümumi təhlil aparmır, həm də sonda ayrı-ayrı dövlətlər üçün tövsiyə xarakterli məlumatlar da dərc edilir və fevralın 10-da bununla bağlı deməli, bütün təşkilatçı, əməkdaş olan ölkələr, daha doğrusu təşkilatlar
böyük deməli konfrans formasında böyük bir tədbir keçirməyi planlaşdırılır. Bu tədbirdə bu indikatorda, bu daha doğrusu bu hesabatda daha yüksək nəticə əldə etmək üçün nələr lazımdır? Bununla bağlı geniş məlumat veriləcək. Günay xanım, bir məsələ mənim diqqətimi cəlb edir. Bu hesabat bizə gələcəkdə necə geri dönüş eləyə bilər? Yəni, hesabat yaxşıdır və biz üstünlük lideri müəyyən siyahılarda, regionlarda, bəs məsəl üçün deyirəm, investisiyaların cəlbi baxımından bunun bir bizə xeyri ola biləcəkmi? Məsəl üçün, investor Azərbaycana investisiya yatırmaq üçün bu siyahıdan faydalana bilirmi? Bəli, əlbəttə ki, faydalana bilir. Çünki yenə də qeyd edeyim ki, burada məsələn əsas faktorlar nədir? Rəsmi qaydaların asanlaşdırılması, şəffaflıq və təbii ki, investorda və digər bir tərəfdən ticarətin asanlaşdırılması və istənilən investor bura qoyduğu vəsaitlə dünya bazarına məhsul istehsal eləmək istəyir, məhsul ixrac eləmək istəyir. Və təbii ki, bu ticarətin asanlaşdırılması investorun da bura cəlb etməsinə kömək edəcək. Və gələcəkdə nəinki xarici investorun və yerli investorun da ixrac potensialını artıra bilər. Günay xanım, biz sizə təşəkkür edirik. Çox sağ olun, bizi sevindirir ki, belə qlobal hesabatlarda liderlik əldə edirik və burada sizin payınız varsa da sizə də təşəkkürümüz var. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin baş analitiki Günay Quliyeva bizimlə birbaşa bağlantıdadır. Bir daha diqqətinizə çatdırım, Azərbaycan BMT-nin 2021-ci il üçün rəqəmsal və davamlı ticarətin asanlaşdırılması üzrə qlobal hesabatında 86%-lik göstəriciyinə Cənubi və Şərqi Avropa, Qafqaz və Mərkəzi Asiya regionuna liderliyə eləyib. Biz də bunun geniş şəkildə müzakirə etdik.